Salam hörmətli tamaşaçılar. Üzbəyüz verilişinə baxırsınız. Qarabağda nə baş verir? Biz bu gün bu mövzudan danışacağıq və vaxtınızı çox almadan hərbi ekspert Ramil Məmmədli ilə söhbətə davam eləmək istəyirəm. Qonağımızdır Ramiləm, xoş gəlmisiniz studiyamıza. Təşəkkür edirik. Və elə. ilkin olaraq da bu gün baş verən hadisədən xəbərimiz var. Şəhidimizə Allahdan rəhmətləyirik. Allah şəhidlərə rəhmətləsin rəhmət və bu gün Laçın istiqamətində ermənilərin, o separatçıların, o, e, belə deyək də, o alçaq hərəkəti ucu batından biz bu gün əskərimizi itirmişik. Nə baş verir Qarabağda və bütün bu proseslər zaman-zaman olub. Bu gün də deyərdim ki, daha bir kulminasiya nöqtəsinə gəldi çatdı. Necə görürsüz, nə olacaq? Proseslərin baş verməsinin, bu hadisələrin baş verməsinin səbəbini biz əlbəttə ki, 20 ay bundan əvvəl noyabr ayının 10-nda imzalanan 3 tərəfli bəyanatın icra olunmamasında görməliyik. Yəni bu bəyanatın 10 noyabr 2020-ci il bəyanatı əslində Ermənistan tərəfinin ə, Ermənistan tərəfinin ə, belə deyək təhsilimcilik ə e, e, aktıydı təslimçilik bir sənəd idi. Yəni Ermənistan təslim olduğunu bəyan edirdi həmin bəyanatda. Və bu bəyanatın e, bu bəyanatın e, öhdəliyini isə, daha doğrusu vasitəçi tərəf isə, e, e, kəfilliyini isə artıq Rusiya edirdi. Lakin bu müddət ərzində 2000 20-ci il 10 noyabr bəyanatının 4-cü bəndi icra olunmamış qaldı. Yəni Ermənistan Müdafiə Nazirliyinin tabeliyində olan birinci əla xiddə ordu və həmçinin separatçı qüvvələrin tabeliyində olan silahlı erməni hərbi birləşmələri və təsadüfə təsadüf deyil ki, Azərbaycan prezidenti İlham Əliyev də bu bəyanatla bağlı fikrini səsləndirərkən Həmin o 4-cü bənddə Ermənistan ordusu deyil, Erməni hərbi birləşmələri xüsusi olaraq bunu qeyd etdirmişdi Hı. və bunun da səbəbi ıı, gələcəkdə yarana biləcək proseslərdə Azərbaycanın üstünlük əldə etməsidir və ə hesab elirəm ki, bu bəyanatın tam olaraq icra olunmaması artıq Qarabağda separatçı silahlı birləşmələrin bu cür gərginlik, təxribat hərəkətlərinin həyata keçirməsinə səbəb olub və hesab elirəm ki, əgər silah varsa və silahlı hər silahlı birləşmə varsa, bunlar hər hansı bir fəaliyyət göstərəcəklər. Onların qarşısı alınmalıdır, bu və ya digər formada, istər Azərbaycan tərəfindən, qarşısı alınmalıdır əməliyyatlar həyata keçirilməyə bitirmək lazımdır da mən hesab edirəm artır... ki bəli köklü bitirilməlidir bu məsələ Azərbaycan Rusiyanın Sülh məramlı missiyasının Qarabağda mövcudluğuna etiraz etmir, Bəni. amma Ermənlərin hərbi birləşmə saxlaması artıq burada birinci növbədə beynəlxalq konvensiyalara ziddir, ikinci növbədə Azərbaycan qanunlarına ziddir, üçüncü növbədə 10 Noyabr bəyanatının, yəni Ermənistan özlərini öhdəlik götürüb, bu öhdəliyə ziddir. Belə demək mümkündürsə, özünə və imzasına hörmət edən şəxs, dövlət başçısı bu imzasına hörmət etməlidir. Bu addımına hörmət etməlidir. Hı. Yəni Nikol Paşinyan öz imzasına hörmət etməlidir və həmçinin Rusiya Federasiyasının prezidenti Vladimir Putin də öz imzasının əhmiyyətini dərk edərək, qəbul edərək və bunun artıq icrasına yönələn addımlar atmalıdır. Yəni rəsmi Moskva bu məsələyə artıq Bu günkü hadisəy artıq ciddi şəkildə reaksiya bildirməlidir. Çünki Rusiya sülh məramallarının özünün də orada onlara müəyyən məsələlərdə şərait yaratması, göz yumması halları baş verib. Bir zaman yadınızdadır, posta bir qumbara atdılar, partlayıcı cəhdləri oldu. Bu yaxınlarda məlumat var idi ki, silah daşımaq istəmişlər, onu bizim ordunun nümayəndələri saxlayıb geri qaytarmışdı. Bə bu halların özü sülhməramlılara zaten inamsızlıq yaradı və bundan sonra da daha da problematika eləyir onlara olan inamı, münasibəti və sülhməramlı kimi artıq onların axı məncə heç dünya miqyasında da bir o qədər nüfuzlu da istər-istəməz təsir eləyəcək. Tamamilə doğrudur. Mən hesab eləyirəm ki, keçən dəfədə biz zaman-zaman bu barədə danışmışıq. Son 200 ildə Rusiya üçün Münbit bir şərait yaranmışdı sülhməramlı missiyanı icra etməkdən ötürü. Çünki bütün tərəflər də deyək ki, Yuqoslaviyada, o vaxtçı Yuqoslaviya, Serbiya ərazisində, Kosov ərazisində məsələn orada tərəf idi, Serbiya üçün tərəf idi. Burda isə bir münbit şərait yaranmışdı sülhməramlı missiyanı icrası üçün. Layiqli göstərmək üçün. Layiqli göstərmək üçün. Lakin ilk günlərdən humanitar tədbirlər filanlar keçirtməklə Ee, Azərbaycan cəmiyyətinin gözləntilərini doğrultmamağa başladılar. Biz proseslərin sonradan bu həddə gəlib çatmasını təsəvvür edə bilməzdik. Yəni e, ki, Ermənistan e, bütün vasitələrdən istifadə edərək öz ordusunu orada saxlasın, hərbi birləşmələr qalsın və hətta Azərbaycana qarşı, Azərbaycan əskərinə qarşı artıq e, bu cür addımlar atsın. Düşünürəm ki, vəziyyətin əslində bir məqamı da xüsusi qeyd etmək Buyur. istəyirəm, e, Tural bəy. E, Ötən dövr ərzində analiz etmişik və mən öz tərəfimdən deyirəm Ermənistan ordusunun potensialının 70 faizi vətən müharibəsində sıradan çıxarılıb. Bəli. təxminən 70%. -a. Bura döyüş əməliyyatları, döyüş bacarığı olan peşəkar zabitlərdən söz, zabitlər, kadr heyəti, həmçinin hava hücumundan, müdafiə sistemləri, silah və texnika parkı. Darmadağın olunub. Təxminən 70% -ə qədər. Bəli. Bu müddət ərzində, 20 ay ərzində isə bunun yerini bərpası, yerinə bərpa olunması da mümkün deyil və mənəvi də sarsılıblar axı. Və mənəvi də sarsıntı məhlub, var. Bəli. Mənəvi sarsıntı var. Bu baxımdan Ermənistan ordusunun Hansı bir iri miqyaslı hərbi əməliyyat keçirib, strateji strateji əhmiyyət kəsb edən, taktiki əhmiyyət kəsb edən hansı mövqeyi Azərbaycan ordusunun əlindən almaq kimi imkanı da yoxdur. Bilmiyorum. Yaxşı, burada sual yarana bilər. Ermənistan nə etmək istəyir? Ermənlər nə etmək istəyir? Bu təxribatlarla Azərbaycanı hansı addıma atmağa məcbur edirlər? Hı -hı. Yəni burada çox ə, ciddi bir sual yaranır. Doğrudan mı Rusiya burda maraqlıdır bu təxribatların baş verməsində? <coughs> Xeyr. Burda təkcə Rusiyanın maraqlarından söhbət getmir. Burda həm də Qərbim maraqları var. Çünki ilk gündən müharibə atəşkəs imzalanan ilk gündən Qərb yenidən danışıqların ATİMNS qrupu çərçivəsində salınmasına çalışırdı. <coughs> Müzakirənin həllinin bu formatda həllində isə Rusiya daha çox maraqlı görünürdü. Danışıqlarda da bu hiss olunurdu. Demək, hazırki vəziyyətdə isə demək həm Rusiya, həm Qərb Münazişənin bu formada həllinin tərəfdarı deyil. Artıq hansısa bir bir belə deyək, gizli bir fikirlər formalaşıb. Bu fikirlərin qarşısına alınması üçün Azərbaycanın artıq hərbi əməliyyatlara müəyyən istiqamətlərdə, məsələn, Laçın istiqamətində bu baş verən hadisənin qarşısını almaq üçün atəş məntəqələrinin nöqtələrinin susdurulması üçün kiçik lokal əməliyyatlara başlanmasına ehtiyac var. Yalnız bundan sonra Ermənistan tərəfi artıq anlayacaq ki, prosesdə Kimlərinsə maraqlarını oynamaq yox, Azərbaycanın qarşısında verdiyi öhdəliklərin icrasından keçir. Yəni belə çıxır ki, bu qədər bu 44 günlü müharibədə və qeyd etdiyimiz kimi darmadağın olma, mənəvi ruh, xalqın özünündə artıq məyən hissələrində bəzi müsahibələrdə biz görürük ki, vurğulu ilə yox artıq biz müharibə istəmirik, amma hakimiyyətin Məlum. bu qolu belə başqa addım atır, müxalifəti bir yandan diaspor təşkilatları onlara təsir eləyir. Dərs olmuyub bunlara, necə baxırsınız? Ya bunlara dərs verməyən artıq vaxta çatdı. Mən hesab elirəm ki, e, e, bir qədər qaldı. Yəni e, azacıq da bunlara xatırlatmaq lazımdır. Çünki erməni e, xalqı, erməni psixologiyası e, bunlar son 200 ildə o qədər ərkə söyün böyüdülüblər ki, Son 200 ildə bunlara torpaq verilib. Nağıllarla böyükdür. Şərait yaradılıb, nağıllar yaradılıb, bunlar üçün əfsanələr, miflər yaradılıb. Bunlar oğrunun, quldurun heykəlini qoyublar şəhərlərinin mərkəzlərində, terrorçunun heykəlini qoyublar. Bunlar elə düşünüblər ki, sözün əsl mənasında bunlar qəhrəman xalqlar və nəyəsə özləri nail olub. Hı. Və ıı, bu müharibədə də bunlar başqa bir formada yenə daxilə hesablanmış başqa bir təbliğat vasitələrindən istifadə edərək cəmiyyəti aldatdılar. Yenidən cəmiyyətdə hansısa bir o revanşist fikirlər formalaşmağa başladı. Düşünürəm ki, ötən bu 20 aydan sonra nəhayət yeni bir e, zərbənin amma bir istiqamətdən, bir neçə istiqamətdən vurulmasına ehtiyac var ki, e, Ermənistan danışıqlar masasında daha öncə delimitasiya demarkasiya kimi arzularla çıxış etməsin, gəlsin, sənədə imza atsın, öz ordusunu oradan çıxartsın, Erməni hərbi birləşmələrini çıxartsın və artıq regiona nəhayətçi sözün əsmi mənasında sülh gəlsin. Yəni dərk eləməlidirlər ki, Azərbaycan şəhidin qisasını alacaq onsuz da bir mənalı olaraq. Bu başqa cür bu Azərbaycan bununla barışmayacaq. Tovuz Bunun, döyüşlərini ən azı xatırlamalıdır. Bununla biz barışa bilmərik və barışmayacaqdı. Və e, qeyd elədiyimiz kimi məqamlarda bu e, silahlı dəstələri məsələn zaman-zaman onların diversantları çünki uzun müddət o ərazini işğal altında mı saxlayıb axı. Məyən gedişləri bilirlər, meşələrdə, mən istiqamətlərdə minalar yerləşdirirlər filan. Amma əsas etibarıyla hansı istiqamətlərdə bizim o əməliyyatları aparmamızı vacib və əhəmiyyətli hesab edirsiniz? İlkin olaraq. Çox gözəl gözləndiyim <laughs> sual idi. <laughs> Ümumiyyətlə Qaraqabax Qarağəvin dağlıq bölgəsində Çox əhəmiyyətli bölgə. Deyərdim ki, Şuşa qədər əhəmiyyətli bir bölgə Əskəran şəhəri istiqamətidir. Əskəran şəhəri istiqaməti Əskəran özü özlüyündə dağlarla əhatə olunmuş qaladır özü özlüyündə və hətta təsadüfi deyil ki, 1918-ci ildə də Qarabağ döyüşlərinin müharibəsini Əskəran müharibəsi adlandırırdılar. Və hesab elirəm ki, Ağdam istiqamətindən, ümumiyyətlə əsgəran istiqamətində Ermənlərin zərəsləşdirilməsi, yəni Fərrux Fərrux dağı istiqamətindən əməliyyatları bir qədər də genişləndirərək əsgəranda düşmənin vacib mövqelərini, strateji əhmiyyət kəsb edən mövqelərini zərbə mövqelərinə zərbə endirməklə, onları sıradan çıxartmaqla biz ümumiyyətlə Ermənlərin Qarabağdakı bu təxribatlarının qarşısını ala biləcəyik və beynəxalq təşkilatlar da məcbur edəcək ki, Azərbaycanın haqlı mövqeyinin tərəfini tutsunlar. Başqa cür mümkün deyil. Yəni təbiə indi burada bu ə, biraz abstrakt bir fikir kimi səsləndi. İstiqamətlərin hər biri rəhmətlidir. Amma əskeran istiqaməti mənim düşüncəmlə olduqca əhəmiylidir. Mən tamaşaçılardan da xahiş edirəm, əgər uyğun bilsələr buna girib internet resurslarından əskeranın mövqeyini strategiya əhmiyət haqqında bilcə ala bilərlər. Biz bu ermənilərlə bütün hallarda, elə dövlət sərhədlərimizdə, bütün istiqamətlərdə məncə daha ayx və sayaq olmaq məcburiyyətindəyik. Çünki cəlb prezident hər zaman vurğulayır ki, biz sülh istəyirik, amma onların heç vaxt o bəd əməllərini unutmaq olmaz. Bu və bir son sualım olacaq. Xankəndində hə? olan separatçı qüvələrin rəhbəri. Bu gün də bir iclas keçirmişdilər. Onlar ki, alternativ yol artıq Azərbaycan tərəfi Laçın alternativ yolu artıq biz hazırlayırıq. Bitir artıq. Ermənistan da axı bu məsələdə yolun digər istiqamətinin çəkilməsini reallaşdırmalıdır. Hələ tender belə elan olunmayıb. Narahatlıq keçirirlər Çox artıq. Çoxsa bir məsafədə 8. Bəli, bəli, bəli. bəli. bəli, bəli. bəli. Çoxsa heç onu da reallaşdıra bilmir, örtəsindən gələ bilmir. Bəli. Siz bu separatçı qüvvələrin rəhbəri olan Arayiq başda olmaqla bax o bütün o konsi ki birmənalı ölümə məhkum olacaq şəxslər də onlar bütün müharibə dövründə də biz onlarla kifayət qədər qarşılaşdıqdı. Onların taleyini necə görürsüz? Son 30 il ərzində Qarabağda bir klan formalaşıb. <coughs> Bunlar Arayiq bu şəbəkəy yeni gələn, sonrakı dövrlərdə gələn şəxsdir. Bunların başında Vitali Balasanyan, Bako Sakyan, Seyran Uhanyan və nəhayət Arayq Arutyunyan kimi əli e, dirsəyinə qədər Azərbaycan qanına batmış şəxslərdir. Yəni Xocalıdan, Qaradağlıdan e, bu yana bütün bu cinayət əməllərini törədən şəxslərdir. Hesab eləyirəm ki, bunlar yalnız və yalnız e, bu öz bu əraziləri tərk etməklə həmin bölgəyə sülhün gəlməsinə imkan yarada bilərlər. Yəni belə demək mümkündürsə, artıq Vitali Balasanyan və digərləri anlamalıdılar ki, onların Qarabağda qalması, yaşaması İstər sistemə separatçılığı stimullaşdıran bir amildir, ya Ermənistan onları oradan kənarlaştırmalıdır, yaxud da Azərbaycan həmin şəxslərin həpsi həbsinə qədər olan prosesləri icra etməlidir. Əslində faktiki olaraq o adını çəkdiyim hər bir şəxslə bağlı Azərbaycan Respublikasının Baş Prokurorluğunda cinayət işi açılıb və onlarla bağlı istintaq əməliyyat belə istintaq ilkin istintaq materiallarında toplanıb kifayət qədər ol, -hər hərəkətlər, hərəkətlər ol, bəli, bəli ifadələr də var kifayət qədər. Yəni onlar ə, potensial ə, potensial cinayidlər. cinayətkardlar. Bu baxımdan onların Qarabağda sülh olandan sonra Qarabağda yaşaması belə Azərbaycan qanunlarına qarşı bir e, hayqırıdır. Azərbaycan qanunlarına yəni, qarşı. Yəni sülhün zeddir. gəlməsinin səbəbi ilkin məqamlardan biri elə onların təmizlənməsi olacaq, ondan Ləli. sonra orada o sülhü bərpa etməkdə olacaq. Təşəkkür eləyirəm. Ramazan Ustuzeyevəmizə gəldiyinizə görə. Və biz hesab eləyirik ki, cənab prezidentdə vurğuladığı kimi Azərbaycanın səbrk asasını daşırmaya ehtiyacı yoxdur. Daşacaqsa Necə ki zərər çəkmişdilər, yenə də zərər çəkəcəklər. Azərbaycan hər zaman sülh tərəfdarıdır və bir daha vurğuluyuruq ki, Azərbaycan öz şəhidinin qisasını alacaq. Azərbaycan bundan heç vaxt barışa bilməz. O bölgəyə sülh gələcək. Təşəkkür edirik. Diqqətinizə görə sağ olun.